Salam, hər vaxtınız xeyir olsun. Bugün sizə feilin şəkilləri ilə bağlı danışacağım. Feilin şəkilləri, feilin zamanları, feilin növləri, bunların hər biri həddindən artıq maraqlı və vacib mövzulardır. Deməli, birinci başlayırıq feilin şəkillərindən. Feilin 6 şəkli var və şəkillərin hər birinin şəkilçisi qrammatikdir, leksik deyil. Yəni, başlayırıq birincidən. Var əmr şəkli, var xəbər, var vacib, var lazım, var arzu və var şərt. Deməli, əmr şəklinin xüsusi şəkilçisi yoxdur. Sadəcə şəxs onluqlarından istifadə edə bilərik. Şəxs onluğu ola da bilər, olmaya da bilər. Xəbər şəklinin də xüsusi şəkilçisi yoxdur, amma istənilən feildə zaman şəkilçisini görsəz, həmin söz xəbər şəkli olacaq. Bax, bunu unutmayın. Zaman şəkilçisi olan istənilən söz xəbər şəklindədir. Qalan bu dördünün şəkilçisi var. Vacib, malı məli, lazım, ası, əsi, arzu, a, ə, şərtdəki, sasə. İndi bir neçə cümlə yazmışam, birinci baxaq həmin cümlələrə. Uşaqlara de, onlar da geçsin. Baxıram ki, de sözün köküdür. Heç bir şəkilçi yoxdur, deməli de əmr şəklindədir. Və yaxud baxıram ki, yazılıb onlar da geçsin. Geç sözün kökü, sındakı şəxs onluğu. Yenə heç bir şey yoxdur, deməli bu da əmr şəklidir. Çünki sın burada sadəcə şəxs onluğudur. Başqa heç bir şəkilçi olmadıqda siz deyəcəksiniz, o əmr şəklində sayılır. İndi baxıram ikinci cümləyə. Yazıb onlar oxuyurlar. Sözün kökü oxu. Oxuyur indiki zaman. İstənilən feildə zaman şəkilçisini görən kimi deyəcəksiniz xəbər şəklidir. Bunlar da ki, cəm. Zaman şəkilçisi oldu, deməli oxuyurlar, oldu xəbər şəklində. Daha sonra baxıram üçə, yazıb bu mövzuları oxumalısan. Baxıram, sözün kökü oxu, malı məli də feilin vacib şəkli. Başqa heç bir şəkilçi yoxdur, deməli bu vacib şəklində olacaq. Sandakı şəxs onluğu. Həmçinin bacım gilə gedəsiyəm. Yenə baxıram, sözün kökü get, asa əsi feilin lazım şəkli. Deməli bu da oldu lazımda. 5-ci cümlədə isə kaş o bugün bizə gələ. Burada görürsünüz, həm kaş arzu ədatı var, həm də baxıram gəl sözün kökü a, ə-də arzu şəkli. Deməli, gələ sözü olduğu arzu şəklində. Daha sonra 6-cı cümlədə yazıb, o dərsini oxumasa, mənə deyərsən. Baxıram sözün kökü oxu, oxunma, mamə inkar. Sasə də kökə birinci, yəni feildən sonra inkar şəkilçisi sizə mane deyil. Baxıram sasə qoşulub, deməli bu şərt şəklidir. Bəs mənə deyərsən hansı şəkildir? Baxıram, de sözün kökü. Deyər, ar-ər. Ar-ər qeyri-qəti gələcək zaman şəkilçisidir. Zaman şəkilçisi olduğu üçün deməli bu olacaq xəbər şəklində. Bu belə. İndi sizə bir neçə məqam deyəcəm ki, hansı ki çox həddindən artıq səhv salırlar həmin mövzuları. Deməli, unutmam. Nəyi unutmam? Yazıram bura ki, əgər bizə gələcəksənsə, mənə xəbər verərsən. Cümləmiz belədir. Əgər bizə gələcəksənsə, mənə xəbər ver. İndi bizdən soruşur ki, bu cümlədə gələcəksənsə sözü feilin hansı şəklindədir? Çox vaxt bu cümləni yazan kimi deyirlər, şərt qoyur da, deməli şərtdir. Baxmalıyam ki, gəl sözün kökü. Acaq-acaq nədir? Acaq-acaq qəti gələcək zamandır. Qəti gələcək zaman. İstənilən feildə, bayaq dedik ki, istənilən feildə zaman şəkilçisini görürüksə, deməli həmin söz xəbər şəklindədir. Artıq mən buna şərtli deyə bilmərəm. Zamandan sonra sa gəlibsə, o da əlbəttə ki, hissəciyi olacaq. İsənin qısaldılmışı, yəni, isə hissəciyi. Bəzən bu iyi ixtisara düşür, sasə qalır. İsənin qısaldılmışıdır. Yəni, dediyim kimi, bax, bu sizi çaşdırmasın, cümlənin tipinə qədər şərti oxşasa da, bayaq sadaladığım qayda ilə olmasa, özündən əvvəl hər hansısa bir zaman şəkilçisi və ya hər hansısa bir şəkil gəlibsə, artıq ondan sonra sağ gəlsə isə hissəciyi olacaq, yəni şərt şəkli olmayacaq. Həmçinin də baxın, sizə belə bir cümlədə yazırım. Əgər tələbəsənsə, məsuliyyətli ol. Çox vaxt bu cümlədə çaşdırır. Əgər tələbəsənsə, məsuliyyətli ol. Cümlənin məzmununa baxıb deyirlər ki, düzdür də şərt qoyur ki, tələbəsənsə məsuliyyətli ol. Amma baxmalıyam ki, tələbə sözün köküdür. Tələbəsən şəxs onluğu. Sağ bəs burada nədir? Çox vaxt deyirlər, o da şərt şəkli. Axı, tələbə sözü heç feil deyil, bu necə şərt şəkli ola bilər? Tələbə sözü isimdir. Deməli, oradakı sa nədir? İsənin qısaldılmışıdır, hissəcikdir. Yəni, isə hissəciyi o demək deyil ki, ancaq feilə qoşulur. İsmə də qoşula bilər, sifətə də, saya da. Yəni, həm adlara qoşulur, həm feilə qoşulur.
Elə geri gəlmişkən sizə idi imiş hissəciklərindən də danışım. İdi imiş hissəcikləri həmçinin isə feilə, sifətə, saya, yəni həm adlara qoşulur, həm feilə qoşulur. Amma sizdən soruşa bilər ki, idi imiş nəyə qoşulmur və yaxud isə hissəciyi nəyə qoşulmur? Yadınızda saxlayın ki, idi də, imiş də. Hər ikisi şuhudi keçmiş zamana qoşulmur. Yadınızda saxlayın. Şuhudi keçmiş zamana. Bunu qayda kimi də bilin. Həmçinin əsas odu tətbiq edə bilərsiniz. Şuhudi keçmiş zamana qoşulmur. Məsələn, gəldi. İndi mən necə deyim, gəldi idi. Görünsüz olmur, gəldi imiş olmur. Həmçinin əmr şəklinə qoşulmur. Məsələn, gəl idi, gəl imiş. Görünsüz alınmır. Əmr şəklinə qoşulmur, şuhudi keçmiş zamana qoşulmur. Bir də feili bağlamaya qoşulmur. Feili bağlama. İsə hissəciyi isə nəyə qoşulmur? İsə hissəciyi əmr şəklinə qoşulmur, şərt şəklinə qoşulmur, arzu şəklinə qoşulmur. Feili bağlamada yenə öz qaydasında feili bağlamaya da qoşulmur. Aha. Məsələn, gəl isə, görürsünüz demək olmur, gəlsə isə, gələ isə və yaxud gələndə isə bunların heç biri alınmır. Ümumiyyətlə, idi, imiş, isə hər üçü feili bağlamaya qoşulmur. İdi, imiş, şuhudi keçmiş zamandan əmir şəklinə qoşulmur. İsə hissəci isə əmir şəklinə, şərtə və arzu şəklinə qoşulmur. Bunları mütləq və mütləq yadınızda saxlayın. Deməli, bu dərsimizdə sizə feilin şəkillərindən danışdım. Bacardığım qədər videonu qısa eləməyə çalışıram. Çünki çox vaxt 20 dəqiqə, 30 dəqiqə, 40 dəqiqə görəndə həqiqətən tələbələrin, şagirdlərin gözü qorxur və yaxud səbirləri çatmır ki, həmin o 40 dəqiqəni oturub izləsin. Amma belə bacardığım qədər biraz qısa edirəm ki, videoya baxasınız və yetər qədər məlumatı da götürəsiniz. İndi siz dimdən, yəni Dövlət İmtahan Mərkəzi birinci hissədən feilin şəkillərinə aid testləri işləyin və hər kəs işlədiyi testin nömrəsini, hansı ki səhv çıxıb həmin test. Testin nömrəsini rəy bölməsində qeyd eləsin. Mən həmin testləri bir-bir baxıb, o testləri, səhv çıxan testlərin hər birinin izahını elə YouTube kanalımda paylaşacağım. İnşallah gələn videolarımızda görüşənə dək, hələlik.